Varikoz xəstəliyi damar genişlənməsi innovativ damar və podiatriya mərkəzi olaraq tərəfimizdən Bakı və Gəncə şəhərlərində müayinə və müalicəsi aparılır. Ayaqlarda damar genişlənməsi, müxtəlif ölçülü damarların görünməsi, ağrı, şişkinlik, ağırlıq hissi, qıc olma, dəridə qaşınma, topuq hissədə dərinin rənginin qaralması, yaranın əmələ gəlməsinə qədər fəsadlaşa bilir. Tez-tez trompların yaranması, damarın partlaması, qanaxma kimi fəsadlar da təsadüf olunur. Varikoz xəstəliyinin müayinə və müalicəsi düzgün aparılarsa, nəticə hər zaman effektivdir. Tərəfimizdən ən müasir metodlarla endovenoz lazer ablasiya, kley metodu, skleroterapiya, mini flebektomiya və s. kimi prosedurlarla varikozun ən son müasir müalicəsi aparılır. Bakı və Gəncə şəhərlərində yerləşən innovativ damar və podiatriya mərkəzində əməliyyat zamanı Alman texnologiyası olan lazer cihazı və 2 halqalı lazer katetrindən istifadə edilir. Əlaqə nömrələri 070-241-8500, 070-280-0111.